İşin baş sponsoru İsrail Əhmədov Investment MMC. Verilişin baş sponsoru Nərgiz Klinikası. İsrail Əhmədov Investment MMC-yə məxsus olan Kürdəmir Logistik Mərkəz 36 hektar ərazidə nəzərdə tutulub. Kürdəmir Logistik Mərkəz 3 əsas və 6 köməkçi hissədən ibarətdir. Birinci hissə 10 hektar ərazini əhatə edir. Burada daşımaçılıqla bağlı bütün standartlar nəzərə alınır. İçərisində 3 ambar, hər biri 15 min kvadrat metr olan qapalı açıq ambarlar və 1 ədəd soyuducu ambar, 2 ədəd yanacaq doldurma məntəqəsi, 2 ədəd avtoyuma və bütün növ maşınlara xidmət mərkəzi planlaşdırılıb. İkinci hissə də eyni ilə 10 hektar ərazini əhatə edir. İçərisində 3 ulduzlu 65 nəfərlik otel, uşaq bağçası, şadlıq evi, açıq qapalı restoran, hətta heyvanat bağçası da planlaşdırılıb. Üçüncü hissə isə 16 hektar ərazini əhatə edir. İçərisində kənd təsərrüfatı malları üçün yarmarka, yaşıl market, istixana və ticarət obyektləri planlaşdırılıb. Kürdəmir rayonu ərazisində yerləşən İsrail Əhmədov Investment MMC-yə məxsus Kürdəmir Logistik Mərkəz tikintisinin başlanma və qurtarma tarixi 2 ilə nəzərdə tutulmuşdur ki, burada çalışan işçilərin sayı tikintinin inşasından asılı olaraq 100-150 nəfər arasında dəyişəcəyi planlaşdırılıb. Kompleksin tam istifadəyə veriləcəyi təqdirdə daimi iş yerlərinin sayı 255 nəfər nəzərdə tutulub. Mövsümü fəsildən asılı olaraq isə iş yerlərinin sayı əlavə olaraq 200 nəfərdən çox artacağı gözlənilir. Bu da öz növbəsində möhtərəm prezident İlham Əliyev cənablarının işsizliyin aradan qaldırılması və iş adamlarına qarşı göstərdiyi daimi diqqət və qayğının bariz nümunəsidir. Nərgiz klinikasında dermokosmetoloqlar tərəfindən üzdə olan çapıqlar, ləkələr, xırda qırışlar, poliplər Fransadan gətirilmiş tibbin ən son texnologiyası olan aparatlar vasitəsilə 1 və ya 2 prosedura aradan qaldırılır. Kosmetoloji şöbənin həkimləri, kosmetolog həkim Günel Qəhrəmanova kimyəvi peeling vasitəsilə dərinizin yenilənməsinə nail olacaq. Həmçinin dermatolog-kosmetolog Şəmsiyə Rəhimzadəyə karbon peeling, mezoterapiya, plazma lifting, botoks, saplar, üz dolğusu və digər kosmetoloji prosedurlarla bağlı müraciət edə bilərsiniz. Fizioterapiya kabinetində isə fəqərələr arası dəyişikliklər, periferik sinirin travmadan sonra alınmış miopatiyaları, onurğa sütununun skaliozları və digər onurğa problemləri ilə uzun illərin təcrübəli həkim ortopedi Təyyar Sadıqova müraciət edə bilərsiniz. Xanımlar və cənablar, tok şounun aparıcısı Nuranə Gülər. Təşəkkür, təşəkkür. Əhval ruhiyyəniz yaxşıdır. Yaxşı gördüm sizi. Hər zaman bax belə güləriz olasınız. Siz nə qədər güləriz olursunuz, mən gəlib sizi burada belə görəndə ürəyim dağa dönür. Əhvalınız xoş olsun. Əziz tamaşaçılarımız, sizin də hər zaman əhvalınız xoş olsun. Hər kəsin, hər bir insanın ki bizi izləyir, bizim daimi izləyicimizdir. Onların evlərinə Tanrıdan ruzi, bərəkət diləyirik. Ən əsası can sağlığı, yaxınlarınız, doğmalarınız, sevdiyiniz insanlar yanınızdan o tərəfə dayanmasınlar. Hər zaman əlinizdən tutsunlar və ürəyinizdəki olan o mərhəmət hissi var, inanıram ki var, o hiss sizdən kənar düşməsin.
hər kəsə yardım etməyə çalışasınız. Və bilirsiniz ki, çıxış yoluna gələn insanlar, bax, burada əyləşən insanlar ki, siz onları çıxış yolu komandası olaraq tanımısınız, o insanların ürəyi mərhəmət hissi ilə dolu olan adamlardır. Ona görə onlar bizim dostlarımızdır. Salamlayıram o insanları, tək-tək salamlamaq istəyirəm. Bugün bizim qonaqlarımız arasında, əziz tamaşaçılarımız, Kaspiyan Tədris Mərkəzinin rəhbərləri var. Mən bu gənc xanımları salamlamaq istəyirəm. Təranə xanım Abbasova və Ramilə xanım Bünyadova. Xoş gəldin. Turanə xanım. Turanədir sizin adınız. Hə, bir dəfə də çaşıb Nuranə deyəcəm. Fidan xanım, siz xoş gəlmişsiniz proqramımıza. Fidan xanımı da tamaşaçılarımız, siz çox yaxşı tanıyırsınız. Bizim radio aparıcımızdır, jurnalistimizdir. Xoş gördük sizi də. Mən nəmuniyyətlə İsmail müəllimi salamlamaq istəyirəm. Bilirsiniz ki, çıxış yolu proqramının baş sponsoru olan İsrail Əhmədov Investment MMC şirkətidir və bu şirkətin Kürdəmir Logistik Mərkəz layihəsinin memarlarından biri məhz İsmail müəllimdir. Xoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, bugün bədii qiraət ustası Firdovsi müəllim İsmail bizimlə bərabərdir. Xoş gördük sizi. Və Hüquq Müdafiə Bürosu Məhkəmə Orqanları ilə İş Departamentinin rəhbəri, bizim hörmətli hüquqşünasımız, çıxış yolunun sadiq dostlarından olan Vasif müəllim. Anonsumuz var, əziz tamaşaçılarımız, gəlin izləyək. Əziz tamaşaçılar, çıxış yolu bu dəfə də yolunu Ümid Yeri Uşaq Evindən saldı. Körpələrimizin bizimlə keçirdiyi xoş anların şahidləri siz də olun. Belə əziz tamaşaçılarımız, anonsumuzu izlədiniz. Bilirsiniz ki, çıxış yolu komandası hər zaman uşaqların sevincinə səbəb olur, hər zaman onların yanına gedir. Bilirsiniz ki, biz hansı uşaqlardan danışırıq, desiniz ki, ümid yerində yaşayan, orada qalan, Nigar xanımı özlərinə ana bilən, onlar hər biri bizim balalarımızdır. Baxmayaraq ki, onlar ana-ata şəfqətindən uzaqdılar, amma Nigar xanım nə yaxşı ki var və nə yaxşı ki o insanlar var ki, o qapını döyürlər, zaman-zaman o uşaqların sevincinə səbəb olurlar. Bu dəfə də Ramilə xanım, siz orada olmuşsunuz. Turanə xanım olub, bax bu barədə indi danışarsam, mən məmuniyyətlə bizim dəyərli qonağımızı dəvət etmək istəyirəm bura. Anna xanım gəlib, xoş gəlmişsiniz Anna xanım. Azərbaycan Türkiyə jurnalının baş redaktoru, sevimli Anna xanım, xoş gördük sizi. Buyurun Anna xanım, ürəyini istəyən yerdə, keçin əyləşin. Hə, qız, xoş gəlmişsiniz. Əziz qızlar, deyin görüm, necə getdiniz? Sözsüz ki, sujeti təqdim edəcəyik tamaşaçılarımıza, amma sizin təəssüratınızı bilmək istəyirəm. Buyurun. Ümumiyyətlə, bizim xalqımız çox, necə deyərlər, xeyriyyəçi, qonaqpərvər bir xalqdır. Biz bu əməlimizlə insanları cəmiyyətdə xeyirli işlər görməyə çağırırıq. Yeni nəsil gənclərimizin ürəklərinə xeyriyyəçilik, necə deyərlər, suyu çiləyirik ki, hər zaman ətrafda olan, ehtiyacı olan, necə deyərlər, uşaqlar mı evi olsun, qocalar mı evi olsun, kimsəsizlər mi evi olsun, daim onların yanında olmağa səsləyirik. Paylaşmaq çox gözəl bir hissdir. Biz də Kaspiyan Tədris Mərkəzinin kollektivi olaraq, əlimizdə olan imkanlarımızı istədik ki, Ümid uşaqlar evindəki evlatlarımızla paylaşaq. Həm çox gözəl təəssüratlar idi, həm də ki, çox üzücü bir təəssürat idi. Çox gözəl təəssürat idi ona görə ki, öz asidə vaxtımızı mı deyim, öz dəyərli vaxtımızı mı deyim, uşaqlarımızla keçirdik. O qədər gözəl idi ki, onlarla bir ortamda olmaq. Amma üzücü idi ona görə ki, inandırım sizi, biz artıq kollektivlə, sizin çıxış yolunun kollektivlə getdik, gözəl onlara yemək, içmək, hər şey hazırladıq, idlər, əyləndilər, oynamaq istəyirlər, o qədər belə, yəni ki, necə izah edir. Siz də qoşuldunuz olaraq, biz də qoşulduq. Amma artıq getmək məqamı çatanda o uşaqların bizə getməyin, bizimlə qalın deməyi gerçəkdən ürək ağrıdıcı bir şey səhnə idi.
Düzdür. Orada uşaqlar var ki, bilirsiniz, ata ana imtina edib. Belə uşaqlar da var, amma elə uşaqlar da var ki, yəni deyək ki, avtoqəzada bir hadisə baş verib, yəni belə hadisələr də var. Amma o imtina olunmuş uşaqların gözlərinə baxmaq mümkün deyil. Mən həmişə Nigar xanıma söyləyirəm ki, siz çox böyük ürəyə sahibsiz. Biz bir dəfə gedib gələndə bir həftə adam belə deyir də gözünün önündən getmir. Amma Nigar xanım onların yanındadır, doğrudan da böyük ürəyə sahibdir. Sujetimizə baxaq, ardıca siz də Ramilə xanım da danışarsınız təəssüratlarınızı. Thank you.
Ürəyim açıldı kadrları gördüm. Əməli məhz uşaqlar sizə rəqs etməyi öyrədiblər ki. Təşəkkür edirəm, bax, getdiyinizə görə. Sözsüz ki, bu bayram günlərinə görə, yəni bilirsiniz ki, sabah 17 noyabr Azərbaycanda Milli Dirçəliş günüdür. Bax, hər bayram öncəsi mütləq şəkildə çıxış yolu, bax, bu balaları sevindirir. Bu dəfə də sizlərə təşəkkürümü bildirirəm. Və bizim redaktorumuz da, Lalə xanım da çox təsirlənmişdi. Gedib gələndən sonraki uşaqlar heç adamı buraxmaq istəmirlər, deyirlər, getməyin, getsəniz amma yenə gəlin. Biz həmişə sizin yanınızdayıq, əziz balalar, amma mən sabah sizi dəvət edirəm bura. Yəqin ki, hal-hazırda Nigar xanım bizi izləyir. Nigar xanım, balalarla bərabər siz onların anasısınız, onlar da sizin balalarınızdır. Onlarla bərabər sabah sizi dəvət edirəm proqramımıza. Verilişin baş sponsoru İsrail Əhmədov Investment MMC. Verilişin baş sponsoru Nərgiz Klinikası. İsrail Əhmədov Investment MMC-yə məxsus olan Kürdəmir Logistik Mərkəz 36 hektar ərazidə nəzərdə tutulub. Kürdəmir Logistik Mərkəz 3 əsas və 6 köməkçi hissədən ibarətdir. Birinci hissə 10 hektar ərazini əhatə edir. Burada daşımaçılıqla bağlı bütün standartlar nəzərə alınır. İçərisində 3 ambar, hər biri 15 min kvadrat metr olan qapalı açıq ambarlar və 1 ədəd soyuducu ambar, 2 ədəd yanacaq doldurma məntəqəsi, 2 ədəd avto yuma və bütün növ maşınlara xidmət mərkəzi planlaşdırılıb. İkinci hissə də eyni ilə 10 hektar ərazini əhatə edir. İçərisində 3 ulduzlu 65 nəfərlik otel, uşaq baxçası, şadlıq evi, açıq qapalı restoran, hətta heyvanat baxçası da planlaşdırılıb. Üçüncü hissə isə 16 hektar ərazini əhatə edir. İçərisində kənd təsərrüfatı malları üçün yarmarka, yaşıl market, istixana və ticarət obyektləri planlaşdırılıb. Kürdəmir rayonu ərazisində yerləşən İsrail Əhmədov Investment MMC-yə məxsus Kürdəmir Logistik Mərkəz ikincisinin başlanma və qurtarma tarixi 2 ilə nəzərdə tutulmuşdur ki, burada çalışan işçilərin sayı tikintinin inşasından asılı olaraq 100-150 nəfər arasında dəyişəcəyi planlaşdırılıb. Kompleksin tam istifadəyə veriləcəyi təqdirdə daimi iş yerlərinin sayı 255 nəfər nəzərdə tutulub. Mövsümü fəsildən asılı olaraq isə iş yerlərinin sayı əlavə olaraq 200 nəfərdən çox artacağı gözlənilir. Bu da öz növbəsində möhtərəm Prezident İlham Əliyev cənablarının işsizliyin aradan qaldırılması və iş adamlarına qarşı göstərdiyi daimi diqqət və qayğının bariz nümunəsidir. Davam edirik, əziz tamaşaçılarımız. Verilişimizin baş sponsoru olan İsrail Əhmədov Investment MMC şirkətinə dərin təşəkkürümüzü bildiririk. Buradan İsrail müəllimi, Vüsal müəllimi salamlayırıq. Və proqramımızda bugün memarımız İsmail müəllim iştirak edir. İsmail müəllim, mən çox xahiş edərdim sizdir. Balaca da bizə layihənin iqtisadi görüntüləri haqqında bir məlumat verəsiniz. Sözsüz ki, bu layihə tikilib başa çatdıqdan sonra ölkə iqtisadiyyatına çox böyük kömək dəyəcək. Axşamınız xeyir. Axşamınız xeyir. İsrail Əhmədov Investment MMC şirkəti adına sizi salamlayıram. Sizin şirkəti tamaşaçılarına salamlayıram. Təşəkkür edirik. Mən əvvəlcə, məndən əvvəl çıxış eləyənlər layihənin üç hissəsindən danışıblar. Bəli. Mən isə sizin bu layihənin iqtisadi hissəsindən istəyirəm biraz sizə danışam. Göstərilən layihədə mövcud olan şirkətdə işləmək üçün bizdə yəqin ki, fəhlələr işləyəcəklər. Orada haradasa 150-200 nəfərdən artıq
fəhlə işləyəcək. Bu tikili başa çatdıqdan sonra pastanın iş yerindən 300 nəfərə qədər təmin olunacaq. Çox gözəl. Daimi iş yerləri 300 nəfər. Daimi 300 yer. Ondan mövsümlə əlaqədar olan iş yerləri artacaqmı? Bəli, bəli. Mövsümlə iş yerləri artacaqdır. Ondan başqa bu ətraf rayonlarda zaten meyve tərəvəz bitkiləri zadı kənd təsərrüfatı sahəsində çalışanlar cəlb olunacaq. Cəlb olunacaq və bunların gətirdiyi məhsullar orada çeşidlənəcək. Ambarlarda. Ambarlarda çeşidlənir, soyuducudan saxlanılacaq. Çox gözəl. O ambarların tikintisi məhz ona görə lazımdır. Əziz tamaşaçılarımız, İsmail müəllimin sözünə qüvvət, bu təkcə Kürdəmir rayonunda yaşayan bizim kənd təsərrüfatı ilə məşğul olan zəhmətkeşlərimiz üçün deyil. Ətraf rayonlarda da yaşayan, zəhmət çəkən bu insanlar logistik mərkəzdən istifadə edə biləcəklər və bir məqamı da diqqətinizə yetirim. Kənd təsərrüfatı ilə məşğul olan əməkçilər öz məhsullarını logistik mərkəzin istər yaşıl bazarında, istər belə deyəndə oradakı ticarət mərkəzlərində satışa çıxardanda onlardan icarə, yəni yer icarə haqqı alınmayacaq. Bu çox önəmlidir. Bəli, bəli, bəli. Bəli. Bu şey ölkəmiz üçün xeyirlidir, çox şeydir. Ümumiyyətlə rayon üçün, rayonda yaşayan cəmaat üçün də çox xeyirli olacaq. Orada əlavə işləyənlər olacaq, yəqin ki sözsüz. Onlar üçün köməkli olacaq. Ölkə iqtisadiyyatına birbaşa köməyi dəyəcək. Təşəkkürümü bildirəm İsmail müəllim sizə məlumatınız üçün və biz hər birimiz bilirəm Kürdəmirlilər səbirsizləniblər artıq. Biz də sizin kimi gözləyirik. Yaxın günlərdə, yaxın vaxtda Kürdəmir Logistik Mərkəzin təməl atma mərasimi olacaq və biz hər birimiz orada iştirak edəcəyik. Verilişimizin digər baş sponsoru Nərgiz Klinikasıdır, əziz tamaşaçılarımız. Nərgiz Klinikasının bütün həkimlərini buradan salamlayıram. Xüsusilə Nərgiz Klinikasının baş həkimi, tibb elmləri doktoru, bizim dəyərli fitoterapevtimiz Məlahət xanımı buradan salamlamaq istəyirəm. Ötən həftə yadınızdadırsa, Məlahət xanım proqramımızın qonağı idi. Bizim çox hörmətli millət vəkilimiz Qədirə xanım Paşayeva da həmən gün qonağımız idi və şəkərli diabetlə bağlı çox geniş müzakirəmiz oldu. Və elə həmən gün biz qərara gəldik ki, qurd xəstəlikləri ilə bağlı bir müzakirə təşkil edək, bir proqramımız olsun. Çünki bu xəstəliklərdən çoxlu sayda əziyyət çəkən insanlar var. Çox vaxt biz qurd xəstəliklərinə belə sıradan bir xəstəlik kimi baxırıq, amma elə deyil, əziz tamaşaçılarımız. Çox ciddi xəstəliklərin məhz səbəbi insan bədənində olan qurdlar olur ki, bax, buna sıradan baxmaq olmaz. Və bir aksiyanı da diqqətinizə çatdırım. Noyabrın 16-dan 21-nə qədər bilirsiniz ki, məktəblərimiz üçün tətil günləridir. Bu tətil günlərində hər bir valideyn uşaqlarınızı Nərgiz Klinikasına aparırsınız. Qanda qurdun təyin olunması 50% endirimlərlə Nərgiz Klinikası sizlər üçün bax belə bir aksiya təşkil edir. Təşəkkürümü bildirirəm burada Nərgiz Klinikasının bütün həkimlərinə və rəhbərliyinə. Sujetimizi izləyək. El arasında desək, plazmaforez qanın ikinci adı qanın yuyulmasıdır və azonlaşdırılması, qanın azonlaşdırılması prosesi baş verir. Plazmaforez demək olar ki, bütün xəstəliklərdə istifadə olunur. Çox gözəl proseduradır, həm dərman müalicəsinə kömək kimi, həm orqanizmin dərmanlara həssaslığını artıran bir vasitədir. Yəni ki, bu plazmaforezi eləyəndən sonra, qanda təmizlənmə gedəndən sonra hər hansı bir müalicə apardıqda xəstədə effekti elə bil iki dəfə artır. Ürək qan damar xəstəliklərində, şəkərli diabet xəstəliklərində, qanın laxtalanması orqanizmdə qan laxtalanması artanda, hamiləliklərdə, infeksiyalarda, bir çox infeksiyalarda, iltihabi proseslərdə, qanda artıq xolesterin olanda, lipidlər olanda, trigliseridlər olanda çox müvəffəqiyyətlə istifadə olunur plazmaforez. Təşəkkürümü bildirirəm bizim dəyərli həkimimizə və əziz valideynlər, övladlarınızda əgər dil qüsuru varsa, kəkələməsini hiss edirsinizsə, elə uşaq var ki, R hərfi ilə L hərfinin yerini dəyişik deyir və yaxud elə uşaq var ki, siz ona sual verirsiniz,
sualınızın cevabını vermək əvəzinə sizin sualınızı yenidən təkrarlayır sizə. Artıq şübhələnməyin zamanıdır. Bu uşaqda həm zehni problemlər var, həm də dil qüsuru var. Ona görə buna da sıradan baxmayın əziz valideynlər. Çoxlarımız deyirik ki, uşağımız kekəli deyir, şirin danışır. Bu şirin danışır demək deyil. Bu böyüdükcə uşaqların o belə deyim cəmiyyətə adaptasiyası dövründə onlara bir sıxılma gətirəcək. Sonrakı dövrünü yadınıza salın və nə qədər ki vaxtdır, nə qədər ki uşaqlar az yaşlıdır, Kəkəmər mərkəzinə müraciət edin. Mən təşəkkürümü bildirəm Esmirə xanıma. Çıxış yolunun adından müraciət edin, sizə xüsusi endirimlər olacaq. Belə, təşəkkürlərimiz bu qədər və davam edirik. Bizim bir qonağımız da gəldi. Əslində, Ümid Yeri uşaq evində iştirak edənlərdən bir xanım da məhz Sevda xanım Zülfüqarlı idi. Sevda xanım da xeyriyyəçiliklə məşğul olan xanımlardan biridir. Sizə də təşəkkürümü bildirirəm uşaqları sevindirdiyinizə görə. Buyurun. Sağ olun, təşəkkür edirəm məni bura dəvət etdiyinizə görə. Bütün dəstək olan hər kəsə təşəkkür edirəm. Buradan bütün valideynlərə səslənirəm. Övladlarımızı atmayaq, sahib çıxaq övladlarımıza. İnanın ki, oradan gələndən sonra həqiqətən təbii ki, yəni bu reklam xatirinə bir şey deyil, içimizdən gələn bir şeydir. Biz ora getdik, gəldik, yəni o uşaqların bizi yəni buraxmaq istəməməyi hələ də ağlımdan çıxmır. Yəni onların bizə rəqs öyrətməyi, bəli, təbii ki, evdə öz övladlarımıza, yəni artıqlaması ilə əlimizdən gələn hər bir şey eləyirik. Təbii ki, deyirik ki, yenə də çox azdır, çox azdır. Həqiqətən də istəyirik ki, daha da nəsə bir şey eləyək. Amma o övladların heç bir qayğı, təbii ki, bizim yeri gəlsə, bizim ora getməyimiz heç onların ehtiyacı yoxdur. Ehtiyacı bizdə niyə axtarsınlar o uşaqlar? Onlar ehtiyacı öz valideynlərində tapmalıdırlar. Mən bundan başqa heç bir şey deyə bilmirəm. Həqiqətən söz tapa bilmirəm. Ki, bizim dövlətimiz o qədər humanist bir dövlətdir ki, valideynlər imtina etdiyi uşaqları dövlət himayə çıxır. Bəli. Dövlət onlara analıq, atalıq edir. Var olsun belə dövlətimiz. Ona görə Azərbaycanda heç bir uşaq, belə deyim, küçədə deyil, heç bir uşaq sahibsiz deyil. O uşaqlara dövlət himayə edir. O uşaqları qoruyur, çünki o uşaqlar hər biri Azərbaycan vətəndaşıdır və o uşaqlar təhsil alıb, nə bilirik, hansı vəzifənin sahibi olacaqlar. Düz deyilmi? Hətta orada biri sözsüz. Fatimə idi o uşağın adı, hətta mənə səsləndi ki, mənim anam atıb məni, amma mənim övladım onda, onu atmayacam. Özü belə idi, hətta mən onu kadra özümdə telefonumdan çəkmişəm. Yəni, hər gün ona baxıram, düşünürəm. Söylədim ki, inşallah sən savadlı qız oxu, gələcəyə addım at, qarşına məqsədin olsun, gözəl ana ol. O deyir ki, ana olacam, amma övladımı atmayacam. Mən baş həkim olacam. Yəni, həqiqətən. Nə gözəl, nə gözəl. Nigar xanım, sizi alqışlayıram. Sizin tərbiyənizdir, sizin qayğınızdır. Bax, bu uşaqlar belə orada tərbiyə alırlar. Minnətdaram sizə. Buyurun, Rəmlə xanım, sizi də dinləmək istəyirəm. Mənə orada bir səhnə ürəyimi həqiqətən çox sızlatdı ki, biz uşaqlara nə qədər sevinç bəxş etsək də, onlarla əylənsək belə, yəni biz onun şahidi olduq ki, həmin uşaqların, atılmış uşaqların ana-ata qayğısına çox ehtiyacı var. Yəni ki, uşaqların dırnağı üçün gəzən valideynlər var və buna milyonlar tökən insanlar var ki, deyir uşaq cənnət qoxusudur. Övlad cənnət qoxusudur. Sırf o cənnət qoxusunu hiss etmək üçün nə qədər bizim valideynlərimiz, nə qədər bizim insanlarımız övladı tapmaq üçün nə qədər milyonlar xərc edirlər. Həqiqətən orada mən özümə inandırım sizi, səhərə qədər mən o təəssüratdan çıxa bilməmişəm. Sadəcə olaraq biz o uşaqları əyləndirdiyimiz zaman bizim getmək zamanımız tamam olmuşdu. Həmin anda bir uşaq yaxınlaşdı mənə və qucaqlayaraq məndən yapışdı bəhbək. Deyir ki, xayiş edirəm sizdən, siz getməyin. Yəni ki, siz getdiyiniz an biz burada tək qalırıq. Yenə bizi salacaqlar yatmağa, çox darıxırıq. Həqiqətən, o qədər çox pis oldu mənə. Nigar xanımın orada ciddi belə deyək də qayda qanunlar var. Əslində, bu çox yaxşıdır. Qayda qanun çox yaxşıdır. O uşaqlar orada vaxtlı-vaxtında yeməyi, vaxtlı-vaxtında əyləncəsi, vaxtlı-vaxtında dərs oxumaqları, yatmaq, hər şey öz yerindədir. Hər bir şey, inandırım
həmsə biz şokdaydıq ki, ümid yerində belə kompüterə qədər var idi. Mən Nigar xanıma deyirəm ki, hər dəm mənə icazə ver, gəlin bir həftə ümid yerində qalım, istirahət eləyim orada. Həqiqətən, yəni Nigar xanım alqışlanısı bir xanımdır. Yəni böyük bir ürəyə malik bir xanımdır ki, yəni ki, o qədər övladı, yəsiz övladı, atılanları, yəni məhbusda olan övladların məsələn öz öhdəliyinə götürüb. Həqiqətən də, yəni ki, çalışın heç bir zaman övladınızı atmayaq. Hər zaman Allaha dua edirəm ki, heç bir zaman bizim qəlbimizdən övlad sevgisini azaltmasın. Azaltmasın. Və bir insan da var, sənət adamıdır, amma hər zaman bax belə tədbirlərdə olur. Elxan bəy bugün proqramımızın qonağıdır. Elxan Qaraxanoğlu, xoş gəlmisiniz. Gəlin. Xoş gəlmisiniz. Siz də hər zaman bax belə xeyriyyə tədbirlərində iştirak edən bir insansınız. Xoş gəlmisiniz. Xoş gördük sizi, xoş gördük. Təşəkkür. Buyurun, əyləşin. Buyurun, əyləşin burada. Bizim bir sujetimiz var, izləyək. Paytaxtın ən elit, ən prestijli məkanı Rumya Otel və Restoran. Sizin möhtəşəm tədbirlərinizin, ziyafət gecələrinizin, açılış və təqdimat mərasimlərinizin keçiriləcəyi ən dəbdəbəli ünvan. Rumya Otel və Restoran növbəti möhtəşəm tədbirini noyabrın 18-də həyata keçirəcək. Belə ki, 27 ildir Almaniyada yaşayan Alman-Azərbaycan Dostluq Cəmiyyətinin sədri Naibə Hacıyevanın uzun illərdir dostluq etdiyi Elçin Quliyevlə bərabər ANT Production-a sifariş etdiyi Gəzdim Azərbaycanı sənədli etnografik filminin təqdimat mərasimi məhz Rumya Otel və Restoranın möhtəşəm zalında həyata keçiriləcək. Ötən proqramlarımızdan yadınızdadır. Zeynəb xanım bizə müraciət etmişdi. Zeynəb xanım Bakıdan Yeni Günəşli qəsəbəsində yaşayan bir xanım idi. Əvvəl proqramımıza gələndə qonşuları ilə bağlı problemlər vardı. Daha sonra biz yadınızdadırsa ekspertlərimiz bir çəkilişə getdilər, amma 9 mərtəbəli binada bir qonşu tapılmadı ki, bu hadisələr haqqında bir məlumat versin. İkinci dəfə yenə bizim ekspertlərimiz dəyərli Anna xanım və Fidan xanım, elə proqramdan sonra məhz Zeynəb xanımla bərabər həmən ünvana yollandılar. Nə gördülər, nə oldu, kimlərlə görüşdülər? Bilirsiniz ki, Zeynəb xanımın oğlu da, qızı da var. Hər ikisinin olduğunu biz bildik, amma hal-hazırda buyurun. Söz sizdədir. Fidan xanım siz, Anna xanım siz. Əvvəla, hər kəsin axşamı xeyir olsun, Nurayna xanım. Təkər burada olmaqdan çox böyük məmnunluq hissi duyuram həqiqətən. Ürək ağrısı hissi keçirirəm Zeynəb xanıma görə. Çünki mən orada hər şeyin birbaşa şahidi oldum. Təbii ki, Anna xanım, bizim digər operatorlarımızdan bərabər. Bütün demək olar ki, qonşuları, həm alt qonşuları, həm üst qonşuları bir-bir bizim, belə deyək də, narahat elədiyi o gecə vaxtı da olsa, ancaq bizə çox hörmətlə yanaşdılar. Öncəli onlara ona görə təşəkkür edirəm. Hətta biri bizə, Anna xanım özü şahidi oldu, deyir ki, gedim əynimi dəyişim, gəl. Yaxşı şəkildə müsahibə edin. Ekrana yaxşı düşmək istəyirmiş. Bəli, bəli. Ünvan araydı, yeni günəşli qəsəb. Demasivi. Masivi, aha, ünvanı zəhmət olmasa qeyd edin. Bəli. Biz yaxınlaşanda hətta Zeynəb xanımdan bizə bir kəlmə belə pis deyən kəs heç kim olmadı. Qonşulardan? Bəli, bəli. Biz əsas bunu araşdırırdıq. Yəni, mənim üçün şəxsən o maraqlı idi ki, Zeynəb xanım burada əyləşibsə, Xeyransə xanım şəxsən qızı efirə qoşuldu. Problem nə idi axı ki, yəni bu qədər xanım bura müraciət edir, evinlə bağlı, ailəsinlə bağlı. Düşündüm ki, yəqin özünün hansısa bir psixik problemləri var həqiqətən. Soruşduq, dedilər, hətta biz balaca uşağımızı belə ona əmanət edirik, pulsuz baxır. Saatlarla. Zeynəb xanıma. Bəli, bəli. Demək, Zeynəb xanım hətta qonşunun uşağına belə baxır. Bəli, bəli. Deyir, biz təzə köçmüşük bura. Bizim, belə deyək də, yeməyə qabımız, çox əşyalarımız olmadığı halda Zeynəb xanım bizə o qədər köməklik göstərir. Bizə hər dəfə qab, qacaq, hər tərəfli yardım əlini uzadır, yəni. Hər şəkildə. Yəni, bunu eşitdik. Zeynəb xanım haqqında siz çox gözəl, yəni, orada sözlər eşitdiniz. Bəli, bir qonşu da var idi. Hətta Zeynəb xanımı ondan şikayət edirdi ki... Altdakı qonşu. Bəli, bəli, aşağı qonşu. Su damır onların evlərinə. Həmin xanımda narahatlıq hissi keçirərək Zeynəb xanıma
bəzi yəni kobud şəkildə biraz qışqırıq deyək də, qışqırıq səslərlə müraciət edir. Ancaq biz ondan da bir narazılıq hiss eləmədik. Yəni deyir Zeynəb xanım öz halında bir xanımdır. Sadəcə təklikdən əziyyət çəkdiyinə görə düşünürük ki, bu cür müraciətlər eləyir efirə. Hətta bunu qeyd elədi. Bəli. Bir şeyin şahidi olduq ki, orada Zeynəb xanım ilk öncə biz qızının evinə getdik. Bəli. Biz qızının evindən tanış olduq. Qızının evi, mən deyərdim ki, çox ürək açıcı deyildi qızının evi. İndi də Zeynəb xanımı deyirəm ki, Zeynəb xanım, siz öz qızınızın, sizin şəraiti, qızının evinə baxınca çox şəraiti çox normaldır, yaxşıdır. Nəcə siz qızınızı öz yanınıza gətirmirsiniz? Daha şəraitlidir. Qızın evi şəraiti çox heç yaxşı deyildi. Onda belə deyildi. Onda bu vəziyyət bu qədər yerdə deyildi. Bəs nə dərəcə doğrudur ki, o deyirlər ki, qonşu narahat edir xanım. Bəlkə təhdiddən əziyyət çəkir deyənə üstünə gəlirlər. Ola bilər. Bəs niyə dayaq olmuşsunuz ananız o zaman? Dayaq olmaq necə bir Mən ona demişdim olsun. Bir dəqiqə, mən ona demişdim ki, gəl satakonu başqa yerdən alaq. Mən istəyərdim ki, o biraz bu psixoloji problemdən qutarsın, ona bir pasiyonatda belə malca göstərsinlər. Həm üst qonşudan şikayət edir xanım. Aha. Həm də siz indi qonşuları dilləndirin. Artıq çıxış yoluna müraciət edir xanım ki, evi ilə bağlı. Da, çox yaxşı, siz də ona kömək edin. Necə il, o 100 il yaşamayacaq ki, indi o yaşayıb nə qədərsə. Həqiqətən oradakı bütün evdəkilərlə yanaşır. Ömrü qalıb bu adamın, qır yaxşı yaşasın, ağlamasın, eləməsin, qəşən yaşasın. Siz orada heç yaşamısınız? Bir iki gün qalmışam da, olur ki, gecə qalırmışdım. Acı belə yox, orada yaşamamışam. Orada heç qalmamışsınız, mənim yanımda heç qalmamışsınız. Bir ay, gecə qalmamışam, acı belə gecə qalmamışam. Bir dəfə mən baraj vuranda ağır oldu, heç qalmamışam, onun acı qalmışam. Heç mənim yanımda heç qalmamışam. Niyə mənim acı Bir gün gəlin qaldı. Bilirsiniz, heç kim ixtiyarı yoxdur başqasının işinə qarışmaq. Mən sizin işinizə qarışmıram. Ayə qarışmaq qarışmaq. Biz qızım sənə kömək istəyirəm. Deməli, mənə belə rahatdır ki, mən bunu seçmişəm. O, mənə kömək, bizə kömək eləmək məqsədiyə gəlir qızım. Sırf sizin ananızın da bütün əyləşən sözlərdən başqa tamaşaçılar belə halına yanır ki, xanım qalıb orada yiyəsiz kimsə. O yiyyətsiz qalmayıb, onun oğlu var, qızı var, özə xırda da deyirlər. Qızım bir dəfə qalmayacaq da bir xəbər tutmuşsun sən mama, gəlib qalmışsan bir dəfə səhvçik, gəl qal gördüm hansı nəfəs alır, nə var orada. Mənim başıma nələr gəl, hansı bir dəfə onu görmüşsən bəl çəkdilərimi. Mama benim öz problemi var, sən həmişə... Onu deyinə ki, mən gedə bilmirəm, mənim imkanım yoxdur, mən xəbər tuta bilmirəm anamı. Heç də mən 5 dəqiqə nasıl sən gəl qızım mənim yanında oturmasın. Mən saatlarla otura bilmərəm çünki mənim də öz işim var. Bax, oraya pişirməliyəm. Yolda sən yoxsan, mən mənim yoxsan. Thank you.
o teşhir sürdürdü. O neye sevindir, ben ona neye O da evlat, bizi göstermedi. Hani o söz işlersin, günah işler. Yaxşı deyir, deyir, onun sahipsiz niye olur ki? Oğlu da var, kızı da var. Hanı görəsən o oğlanla qız? Nuranə xanım. Zeynəb xanım, o saçınızı kimin yolunda ağartmışsınız elə? Heyif o ağaran saçlardan. Heyif o yuxusuz gecələrdən. Heyif o əziyyətdən. Heyif o əzabdan. Olub alim Famil Mehdinin ana haqqında o müharibənin 41-45-ci illərdə olan bir hadisəni qeyd edib onu demək istəyirəm. Anacan, ana, yadımdamı o qanlı qadalı illər? Deyirlər ki, uşağın heç nə çıxmır yadından. Mən məktəbə gedən zaman bir əl boyda çörək səninlə böldük yarı. Mən məktəbə yollandım. Sən sətarlaya sarı. Axşam evə gələndə süfrədə nəyi gördüm? Özünə saxladığın həmən çörəyi gördüm. Aylar illər keçibdi o vaxtdan. Mənim ömrüm, həyatım çox çıxıbdı sınaqdan. Anacan, bir sual çıxmır hələ qəlbimdən. Bəs o gün nə yedin sən? Bəs o gün nə yedin sən? O ana alnının qırışı ilə, əllərinin qabarı ilə övladlarını böyüdüb, amma övladlar bu günlərim heç anaya yaxın durmaq istəmir. Çox təəssüf olsun. Çox təəssüf. Ayaq altındadır. Analar müqəddəsdir. Atalar müqəddəsdir. Mən burdan o xanıma səslənirəm. Ananıza sahib çıxın. Yəni, burada ağlayır için-için. Yəni, biz bunu nə bilim? Təzadı görürsüz, gedib uşaqları görmüsüz. Ana ata imtina edən uşaqları. Burada amma övladlar var. Biz də ana özünü sahibsiz hiss edir. İnanın ki, biz getdik, o uşaqları gördük. O uşaqlar hansı ki, ana həsrəti ilə yaşayır. Burada ana bala həsrəti ilə yaşayır. Tam tərsi. Çox təəssüf edirəm. Çox təəssüf. Sözünüzə qüvvət, həqiqətən də burada çox ağrı, acı verici bir səhnədir bu. Biz orada şahid olduq onun, qızının ona qarşı biganəliyi yox, birbaşa yadlığı. Yəni, nə qədər də desə də mənə deyir ki, mən orada ürəyim parçalanır o elə danışanda. Bəs burada belə ağlayanda ürəyi parçalanmırmı? Biz yadlar ona görün necə sahib çıxırıq. Çıxış yolu komandası olaraq hər kəs ona, hər kəs ona sahib çıxmağa çalışır, amma evladları, doğma evladları deyir ki, mən yemək bişirirəm, anama mane olur, qoxusu gəlir. Bəs o 9 ay ana bətnində o gəzdirdiyi evladın borcunu necə ödəyəcək, o evladlıq borcunu necə ödəyəcək? Mən oğluma deyir, məktəbə aparıram, bəlkə də buradan baxır, məni qınayır həmin xanım. Çünki orada çox aqresiyayla mənə davrandı. Mən hətta düşünürdüm ki, mən nə deyim ki, yəni ona daha yəni mehribancasına mı deyim, səmimiyyətdən artıq kənara. Nə deyim ki, ona təsir etsin, ürəyinə bir balaca da olsa toxuna biləm. Amma baxıram ki... İnanırsınız ki, onun ürəyinə toxuna bilərsiniz? Qətiyyən. Elə düşünürdüm. Nurana xanım... Qətiyyən. Bir dəqiqə. Nurana xanım, orada bir söz, ekspertlər orada oldu, mən qulaq astım, deyir ki, o diqqət 100 yaşayacaq. Bax, o sözü anasına xeyir dua, uzun ömür demək əvəzinə, heç bir üzünü çevirib demədi ki, bax, ayıb olsun, burada oturan tam mən ilə bir aqsaqal kimi burada oturan tamaşaçılar da çox pis bəhs oldu. O sözü işlətməyəydi, 100 yaşayacaq, anaya o sözü demək olmaz.
Günahdır. Bak bu bak, baksın başkaları ibret götürsünler. Bak yüzlerde ileleri var. Ana var. Mükeddestir. Var. Var. Üzülüsüne bağışlayın. Ana mükeddestir. Deyir ölüm şerbetini camla içinde, tabutun önünde yol eyleğinde. Qohumlar ağlayıp düşman gününde. Ana beni gəmli görüp heç vaxt ağlama. Varlığım, sevincim, arzu dileyim. Zerden ibaretlendir, kızıldan tazım. Mükemmel servetim, misri kılıncım. Anam ki anam, ana mükeddestir. Teşekkür ederim. Elxan müəllim, buyurun sizinlemek istedim. Her vaxtınız seyir olsun. Sevinci Artur'a salamlayıram və təbii ki, gözəl layihənizə görə təşəkkürümü bildirəm sizlərə. Elçi müəllim başda olmalıdır. Oradan o qədər əyləncəli proqramlarda oluruq ki, bəzən insan olduğumuzu yaddan çıxarırıq. Çünki haranı açırsan əyləncə, əyləncə, əyləncə. Bugün də bir-bir işdən gəlirəm. Bir-birimizə biganə qalırıq. Biganə qalırıq və heç kimə salam vermir. Bir pavilyondaydım, yeni il çəkilişinə artıq başlayıb. Oradan gəlirəm bura və buradan da bir el şənliyinə gedəcəm inşallah. Mən pavilyona daxil olanda bir anlıq Elxan Qaraxanov olmağımı unutduğuma görə sizə təşəkkürümü bildirirəm. Çünki biz yenə deyirəm, həmişə pozitiv oluruq, həmişə əylənirik, həmişə şənliklərdə oluruq. Amma bu günlər bu gözəl insanlar, təbii ki, intellektual səviyyəli insanların yanında bulunmağı mənə xoş təsir bağışlayır və təbii ki, mütəmadi olaraq vaxtım olduqca mən sizin verişi izləyirəm. Təşəkkürümüzü bildiririk. Çünki elə bir vaxtda sizin verişiniz ki, biz işdə oluruq. Belə bir səhnənin şahidi olmusunuz? Çox dəfələrlə şahidi olmuşam, amma Nurani xanım çox acınacaqlı bir vəziyyətdir. Və siz nəyə görə? Çünki analar var ki, evlad evi yıxırlar. Məsəl üçün, hər bir ana sabahsı gün qaynanadır və hamıya mən qaynanda olmağı arzulayıram, yaxşı qaynanda olmağı. Ev yıxırlar. Amma bu xanım, vallahi mən deyirəm, pavilyona gec daxil oldum biraz gecikdirmək üzr istəyirəm sizlərdən və tamaşaçılardan. Bilmədim ki, əmin anamız mənim yanımda əyləşib, o kövrəldi, mən çox kövrəlmişim. Amma söz demişəm ki, mən şey efirdə ağlamayam. Amma kövrəldim, doğrudan kövrəldim. Xanım danışanda bildim ki, xanım mənim yanımda olsun. Çox üzr istəyirəm sizdən. Gözəl xanımdır, baxırsınız ki... Zeynəb xanım bura gəldiyi gündən biz komanda olaraq onun kübarlığına vurulmuşuq. Nə qədər mədəni insandır, nə qədər mədəniyyətli, nə qədər kübar. İnsan əgər düzdürsə, ən gözəl biclik düzlüyüdür. Səsini də qaldırmır, səsinin tonunu da qaldırmır danışanda. O qədər kübar, o qədər mədəni bir xanımdır ki, yəni o qızın, nə bilim, evladı haqqı varmı bu dünyada? Yox. Əgər sən düzsənsə, simavı göstərgin. Sən kimdən çəkinirsən? Xalqından çəkirsən, anandan. Amma bilirsiniz, bax bu dəqiqə görürsünüz, siz hər biriniz xanımın övladlarını qınıyırsınız. Mən hələ ki susmuşam, heç nə demirəm. Proqramın sonuna qədər də heç nə deməyəcəm. Bilirsiniz, niyə deməyəcəm? Çünki sizin haqqınızda hər hansı bir sözün deyilməsini o ana istəmir. Onu bizdən xahiş edib. Onu bizdən xahiş edib. Görmək mənim bəlkə də ən böyük son arzum olsa bilə o arzunu istəmərəm. 3 ildir öz anam rəhmətə gedib, anam yuxuma gəlsin deyə hər gün dua eləyirəm. O övladla, o qızla özüm rəsmən tanış olmaq istəyirəm ki, gedim deyim ki, o anaya sahib çıx. İnanın ki, yuxuma gəlsin deyə bəlkə hər gün dua eləyirəm. Yəni, istəməzdim bu sözümü deyim burada. Analarımızı açmayaq, nə bilim. Hüquqdan kənardır. Biz adətən şəxsən mən biraz hüquqdan kənar danışmağı özümə, belə deyək də, ümumiyyətlə özümə tövsiyə etməmişəm heç vaxt, amma biraz məcburam bunu deməyə. Mənim üçün, məni tanıyanlar bilir, mənim üçün həyatda ən önəmli sevgidir. Yəni, sevgi çox önəmlidir. Bugün mənim təsirləndiyim hissə o hissədir ki, bugün bir valideyn övladını atır. Və yaxud bir övlad valideyni atır.
Siz təsəvvür edin ki, inancıma sökərəkdən deyirəm, bir gün belə ifadə edim, qiyamətin gələcəyinə hər kəs inanır. Yəni, İslam dininə inananlar buna inanırlar. Amma mən fikirləşirəm ki, bugün bir valideynin öz övladını atması və yaxud da ki, bir övladın valideynini atması artıq onun üçün, öz dünyası üçün qiyamətdir. Artıq onun qiyaməti gəlir. Bəli, siz təsəvvür, bəli, özü üçün artıq o qiyamətdir. Və eyni zamanda bir valideyn insan olaraq bir övladını atırsa, yəni bir sürü insanların kriteriyası var da, insanlar hansı xüsusiyyətlərə malik olmalıdır. Bəli. Və əsas da insanda bir sevgi olmalıdır. İnsan qanından olana sevgi olmursa, digərlərinə sevgi olması imkansızdır. Hesab edirəm ki, səmimiyyətdən olmaz. Qətiyyən. Amma ümumən isə baş vermiş hadisələrin, düzdür, səbəbləri müxtəlif ola bilər. Bugün tamamilə, belə deyək, övladın üstünə çökərək də o övlad ananı niyə atmışdır deyə tam da bu cür məsuliyyəti üzərimə götürmək istəmirəm. Bilirsiniz, yenə deyirəm, inancıma sökənərəkdən deyirəm. Deyirsiniz, müxtəlif səbəblər ola bilər. Yəni, bilirsiniz, bəzən ananın günahları ucbatından da nəsə baş verir, qarşısına çıxa bilir. Yenə deyirəm, amma bu mənim inancımdan irəli gələn sözdür. Amma deyir, biz anamızı və atamızı seçə bilmirik. Yox, orası təbii ki, elədir. İndi anamız, atamız, deyək, nə qədər ərköyündür. Bilirsiniz ki, yaş ötdükcə insanlar ərköyünləşir, uşaqlaşır. Tam... Biz nə etməliyik? Onları... küçəyə çıxardıb qapını. Yox, oran tam razıyam. Nə olur olsun. Tam razıyam. Hətta yəni qohumları da biz seçmədiyimiz üçün onlara deyə biz bəli, məsləhət bilirlər ki, sevəcək. Gedək ən yaxşısını seçək. Harda yaxşı ana var mənim olsun. Olmur ki. Amma ümumən demək istəyirəm ki, bu hadisələr bilirsiniz də dində belə bir deyim var. Deyir, insanın qəlbini üzən hər bir hal müsibətdir. Əgər sənin qəlbini üzəcək bir şey varsa, məsələn, tutaq ki, səhər evdən çıxdın, tələsirsən, amma bir düymə qırıldı. O da müsibət sayılır. Amma bu faciədir, hesab edirəm. Bu müsibətdir. Belə düşünürsünüz? Övlad da xəstədir, bəli. Övlad da xəstədir. Ona mənə elə gəlir ki, ilk öncə ona əsəbi də çox ilk öncə yox, mən... əsəbi başqa bir şeydir. Əsəb bu dəqiqə gedək biz həkimlərdən keçək, mənə də deyəcəklər ki, əsəbi. Yox, o tamam əsəbi başqa bir şeydir. Amma bir xəstəliyi var, bəli. Psixi xəstəlik başqadır. Psixoloji olur, durumunda problem olmaq tamam başqadır. Hansı vaxtda xəstədir? Sağlam deyil. Fiziki həyatı sağlam olmaya bilər. Bəyən bunları bir evdə yaşamaqdan mane mi olur? Yüklənirik o xanım üstünə, ancaq... Baxa bilmirsən. Hə. Deyirəm qızım, sən düzgün qidalanmışsan, özünə baxa bilmirsən. Yaxın tut Zeynəb xanım. Sən sağlam deyilsən. Hə. Sən sağlam deyilsən. Əsəbi də heç nə deyə bilmirəm. Yeməyi bişirirdi ki, qazanın başında. Elə ancaq bişirir, yemək də yemirlər. Bişirir, elə ara gedir bilmirəm. Uşaq da bişirirlər kim yeyir? O şəraiti gördü. Uşaq da xəstədir, özü də xəstədir. Yaxşı, mənə bir şey maraqlıdır. Mən də onu gələndə məsləhət verir, məndən qaçır. Mənə deyir, evə girdim, ev köçürdü. O ev niyə köçürdü elə? Evet, edə, mən də gəlib deyirəm, qızım, sən bacarmırsan, səriştəli deyilsən. Mən gəlsin... Məllimə də, qızım məllimə. Düzgün qidalanmırsan. Sizin qızınız ali təhsilidir, savadlıdır. Oxuyub, oxumuş bir xanımdır. Elə bir şey odur ki, deyə bilmirsən. Elə bir şey odur ki, özünə arxayınlığından gəlib çıxıb bu vəziyyətə. Özündən çox razıdır, özündən arxayındır, o vəziyyətə gəlib çıxıb. Çox üzr istəyirəm. Nədə arxayındır, üzr istəyirəm? Bilmirəm. Nədə arxayındır? Bilmirəm. Niyə görəcə özünə arxayındır? Nəyə arxayındır? Arxayın olub nə deyir? Elə bilir ki, o hər şeyi düz eləyir. O elə gəlir ki, o düz eləyir. Düz eləyirsə görürsünüz də, otalıqda da hər şey. Mənim də deyirəm ki, qızım, sən ayrı təhsili qız. Aha, buyurun, Aslan. Qadınsan, müəlliməsən, sən niyə bu vəziyyətdə yaşayırsan? Burada sadəcə maraqlı məsələ oradan ibarətdir ki, bugün şikayət edənin şəxsən mən şikayətini başa düşmədim. Məsələn, şikayət edən nədənsə şikayət edir. Bax, mən buradakı şikayət məcrasından çıxdı axı, tamam başqa səmtə gedir. Yox, başa düşürəm. Bugün biz övladınıza sahib çıxın deyə müraciət edirik. Bəli, ananıza sahib çıxın deyə müraciət edirik. Ananıza sahib çıxın deyə müraciət edirik. Amma ana özü deyir ki, üzr istəyirəm, ana özü deyir ki, mən ona kömək istəyirəm, etmək istəyirəm. İfadə edildim mi? Hə. Yəni, ana o qıza kömək etmək istəyir. O qızın psixoloji mi deyək, fiziyoloji mi, fiziki durumu normal deyil deyək. Anladın mı? Bu halda ana ona kömək istəyir. Onda belə çıxır ki, amma şikayət edən də anadır. Mən biraz həqiqətən də anlamış deyiləm bu vəziyyəti. Həm də ki, o xanım qardaşı da öz yanında qalır. Yəni, bu suala cavab istəyirəm ki, Nurana xanım, bu suala mən cavab istəyirəm. Yəni, bu suala cavab istəyirəm. Çünki axırı neçə verilişdir, mən iştirak edirəm o xanımla birlikdə. Zeynəb xanım oldu da.
Yəni Zeynəb xanım nə istəyir? Vasif bəy, Zeynəb xanım təklənib, Zeynəb xanım tək yaşamaqdan bezib. Oğul anasıdır, oğul böyüdüb, başına sığal çəkib, sevinib ki, oğul dünyaya gətirmişəm, arxam dayağım olacaq. Oğul böyüyüb, oğul onun arxa dayaq durmur. Ana qız böyüdüb, deyib ki, qocalacam, yaşlaşacam, bir su lazım olanda bir dolça su gətirəcək. Onu da edən yoxdur. Ana təklənib, təkləndiyi halda qonşularla münasibəti çox pisdir. Əgər onlar qonşuların isti münasibəti olmuş olsaydı, ana təklənməzdi. Orada da təklənib. Və o çıxış yolunu bizdə tapıb. Sadəcə olaraq... Mən belə başa düşdüm ki, sevgiyə ehtiyacı vardır. Bəsicə? Sevgi və qayğı ehtiyacı var. Sizə inandırıram ki, Vasif müəllim, çıxış yoluna gələn insanların %99-unun sevgiyə ehtiyacı var. Laqeydlikdən, biganəlikdən, sahibsizlikdən bu hala düşüb insanlar bura gəlirlər. Ancaq. Nurayə xanım. Onun da vəziyyəti yaxşı deyil. Vəziyyətləri yaxşı deyil. Bir-birimizə xeyirəm deyil. Nurayə xanım, siz diqqət yetirirsiniz. Yəni, nə qədər də evlatları ona biganə yanaşsa, ana əl çəkmir. Yol boyu da elə bunu deyirdi. Bəs evlatları baxımdan əl çəkməz axı? Mən belə şeyə, nə bilim, həqiqətən mən bəlkə də ana deyiləm, çox üzr istəyirəm. Ana adının ucalığı odur. Ana adının müqəddəsliyi odur. Deyək ki, övladı narkomandır, hə? Ana onu atır, ana çalışır ki, onu müalicə elətdirsin. Övladı deyək ki, sərxoşdur, övladı deyək ki, ən pis işlərlə məşğul olan tüfeylidir. Deyək ki, hətta deyək ki, Vasif müəllim, övladı bir insana qəsd edib, öldürüb. Ana bəyəm onu atır. Əslan. Nurayə xanım, bunu hətta onun o vəziyyətə gəlib düşməyəndə özünü günahkar bilir ki, mən onu düzgün tərbiyə etməmişəm. Bəs oğlunuz nəyə gəlmir yanınıza sizin? İnanın ki, o evdə qalan hər kəs, yəni dəli də olar, psixoloji travmaları da olar. O evdə, o köçən evdə. Yox. Zeynəb xanımın evində. Çünki soyuq divarlar, nə gündə şərait, biz onu o qədər yaxşı çəkə bilmədik. Ancaq biz özümüz şahid olmuşuq gözümüzlə ki, necə bir yer idi. Heç olmasa orada biraz isti ocaq var idi. Onun hansı ki, qızı və oğlu qalan yerdə. Zeynəb xanımın özünün şəxsən yaşadığı yerdə heç bir şərait yox idi. Zeynəb xanım, orada qızınız dedi ki, o niyə gəlib mənimlə qalmır? Bəlkə siz ora getsəniz. Nurayə xanım, orada hər əlvi axcanla xəstə adamam, hər əlvi axcan hamısı tökülür. Özü qız əzəbidir. Heç nədir, demək olur ki, qızın gəlmədi. Bu qızın yaşadığı ev var da, o otaq, sizin getdiyiniz otaq. O bina eviydi, həyət evi. Yox, həyət evidir. Həyət evidir, düzdür. Mən inana bilmirəm, indiki dövrdə bu qız özü də yəni çalışır, işləyir, düzdür. Çalışıb işləyən bir insandır. Necə ola bilər ki, adam yaşadığı o mənzili, yəni onun divarlarına bir usta çağırıb, ən deyək ki, ucuz bir aboy da alıb vurmaq olmazmı? Xanım deyir ki, mənim uşağım xəstədir. Nurayə xanım, o nəvəsi xəstədir, nəvə də xəstədir. Allah xəstə, insanlar var ki, evlərində illərlə xəstələri var, ev tökülməlidir mi? Doğma nəvəsini, doğma nəvəsini, nənəsini itibar edə bilmir xanım, ancaq mənə maraqlı tərəfi bu idi. Ən çox mənə maraqlı tərəfi bu idi və ətraflı soruşdum ki, hansı uşağı əmanət edirlər Zeynəb xanıma? Gətirib göstərdilər, körpə 3 yaşında balaca qızı. Görürsünüz, qonşu gətirib Zeynəb xanıma öz uşağını əmanət edə bilir. Qız öz uşağını anasına əmanət eləmir. Əlaki olsa arasını öldürər o. Zeynəb xanım, burada ayrı bir məsələ yoxdur ki bizim bilmədiyimiz. Yox, atalarla barışılmaq sonra mənə sorun. Nurayə xanım, mən bir söz qeyd eləmək istəyirəm. Biz ayrılmışıq. Hə, bir mikrofon. Yaxşı idi, mən nə deyəcəkdim, başında hər şey yaxşı gedirdi. Elə hər şey belə üzürdü, alınırdı, hər şeyimiz yaxşı idi, dolaşacağım. Atalarla barış... Atadan nə vaxt ayrılmışsınız siz? Mən laf çoxdan ayrılmışam. Onları görürdü həmişə, yoxsa görmürdü? 17 ilə yaxın yaşadım da, mümkün deyildi yaşamaq, ayrıldım. Yox, bilmək istəyirəm ki, siz ayrıldıqdan sonra uşaqların ata ilə münasibəti oldu, yoxsa uzun illər bir-birərini görmədilər? Oğlum övlənin vaxtı getdi, oğluna barışdılar, gəlindi, apardı, gəlin elədi. Barışdılar? Hə, barışdılar, sonra bizdə hər şey alt üst oldu, hər şey alt üst oldu. İndi hanı o adam? Kim? Yaşayır mı? Kim? O ataları. Yaşayır, hə, yaşayır. Əlaqələri varmı? Gəlir, ora gedir. Qızın o evinə gəlir. Bunlar ora gəlir, atası ora gəlib getmiş olsa, o ev, o şərait o gündə olmaz. Mən qulağımla eşitdim ki, atanın vəziyyəti necədir? O kişinin vəziyyəti, o uşaqların atasının vəziyyəti, durumu necədir?
Yəni o kızım evinə bir əl gəzdirəcək durumdadımı o kişi yoxsa? Yaxşıdır, amma inanırsan gələndə onda ucuzlu alma, çürük almanı gətirir ona. Mən inanmıram atasının ora gəlib getməsinə. Deyəcəm indi deyəcəklər. Bu Nuranə xanım, biz indi o Nuranə xanımın qızı. Mən qulağımla eşitdim ki, mən gedib hər dəfə məsləhət verirdim atası da gələndə. Məsləhət verdim, mən qulağımla eşitdim ki, atası ona dedi ki, Чтобы она больше сюда не приходила. Если она придет, я больше сюда не приду. Элла, не güzel. Ondan sonra kız değişti, soydu. Xanımın oğlu var da, elə mi? Oğlu da var, bəli. Bəs indi biz burada tutmuşuq elə qızdan da, bəs bu oğul hardadır? Oğlu ilə bacısı bir yerdə yaşayır. Əslində oğul birinci anaya yaxın durmalıdır. Üzr istəyirəm, bir məsəl var. Deyirlər ki, bir gün gəlin o qədər deyinir ki oğluna ki atanı istəmirəm evində. Bu ana atanı hara istəyirsən evdən azdır və oğul götürür həmin atasını zəmbilə qoyaraq meşədə azdırır. Və meşədə atasını qoyduğu zaman atası deyir oğlum bu zəmbilə apar vaxt gələcək sənə lazım olacaq. Təbii ki Nuranə xan Bəli. Mən çox üzr istəyirəm. Zeynəb xan, sən üzr istəyirəm. Bir insan, hətta heç bir əhəmiyyət kəsb etməyən bir insan efirdə və yaxud da cəmiyyətdə özünü yaxşı kimi qəlmə vermək istəyir. Sizin evladınız müəllimədir. Və mənim üçün, mənim 41 yaşım var, bugün də müəllimələrimi görəndə az qalı ki, əllərindən deyil, əllərindən öpürəm. Ayaqlarından da öpürəm. Bu xanım hansı nümunə olacaq Azərbaycan xalqının evladlarına? Əgər bu insan anasına qarşı layiq etsə, evladın, o cür şəraitdə təbii ki, insan xəstə olmasa belə, 2 gün yaşasın, xəstələnəcək. Evladın sənin xəstədir və anavı da imtina edirsə anandan. Anan sənə pisçi demir. İmtina etmir. İmtina etmir. Belə görürəm ki, biz bu məsələyə qayıdacaq, amma təşəkkürlərimiz var bizim. Video çarxımızı izləyək. Hüquqları pozulan və hüquqlarını yenidən bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Xanımlarımız, mən sizə bir gözəl, gözəllik salonunun adını söyləyəcəm. Bəzəməyə getmək istəsəz, ora gedirsiniz. Marcella'ya müraciət edirsiniz, əziz xanımlarımız. Mən Helli xanımı buradan salamlayıram. Həm saç düzümünə, həm də makiyaja görə əllərinizə sağlıq. Bu xanım rəssamdır, diqqətinizə çatdırım. Ona görə üz cizgilərini çox gözəl göstərə bilir. Minnətdarlığımı bildirirəm, Helli. Təşəkkürlər, bugün mənim üçün çox böyük əziyyət çəkdin. Və əgər əziz xanımlarımız gözəl, dəbdəbəli, yaraşıqlı geyinmək istəsəz, Ars Lady mağazasına müraciət edə bilərsiniz. Aytən xanımı buradan salamlayıram, təşəkkürlərimi bildirirəm və sizlər üçün hər zaman yeni-yeni kampaniyalar hazırlayır. Bu dəfə də 30 manatlıq mal alan hər bir xanım 100 manatlıq hədiyyə kuponu əldə edir. Video çarxımız hazırdır, Nilalə xanım. Belə əziz tamaşaçılarımız, bildiyim qədərincə Lalə xanım, vaxtımız çox az qaldı. Amma Zeynəb xanımın məsələsi ilə bağlı yenidən biz qayıdacağıq. Ümid edirəm ki, bu verilişimizdən sonra Zeynəb xanımın oğlu da, qızı da analarına sahib çıxacaqlar. Mən bunu çox istəyirəm, ürəkdən istəyirəm. Heç vaxt istəmərik ki, biz hansısa ana ilə övladların arasında nifaq olsun. Bizim sadəcə olaraq dediklərimiz sizin ürəyinizdəki o mərhəmət hissini artırmağımız idi.
Sabaha qədər mənim əzizlərim, özünüzdən müğayət olun. The club isn't the best place to find the lovers, so the bar is where I go. Me and my friends at the table doing shots, tripping fast and then we talk slow. Come over and start up a conversation with just me, and trust me, I'll give it a chance. Now take my hand, stop it, and the man on the jukebox, and then we start to dance. And now I'm singing like, girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead. I may be crazy,